Hafiz müəllim bir neçə gün öncə ondan məndən armatur, beton, müxtəlif şeylər istəyir, yazıb. Yox deyəndən sonra da daraşıb, sanki bilirsən, bir insan ki, TikTokla dolanacaq, TikTokla dolanacaq. Ondan nə gözləyəcək? Elə adamların danışmağı qadağan olmalıdır. Ağzına gələni, Kamaz şoföründə, mən nə Kamaz şoföründə ailəsi var, insandır. Çoban da ailə, peyğəmbərlərimizin çobanı olubdur. Demək onu deyək ki, bu insanı öldürmək lazımdır. İş sənin danışığın nədir? Sənin sözün özünü idarə eləyə bilmirsən. O da gələn nəcəli çağırdırsan düşünmədən. Sən özünə nə qiymət verirsən ki? Sən kimsən ki, mənim haqqımda danışsan, mənə qiymət verirsən? Sən mən səviyyədə olan bir insan deyilsən axı. İstəkləri nə olub sizdən? Beton, armatur, müxtəlif inşaat materialları demişəm verməyəcəm. Sən danışığı düzəltmirsən, danışa bilmirsən, insanları ona görə təhqir edir, ona görə də, ondan sonra da başlayıb belə bir şeylər. Yəni son zamanda olan şey. Yəni belə insanların bizən iradəsi yox. Yəni belə nə demək olar?